Salam. Bu bu video bu kanalın ilk tanıtım videosu və ilk videosudur. İlk videosudur. Öncəliklə mənim adım Əkbər Aşimovdur. Bu kanalın adı isə Əkbər Temadır. Bu kanalda dindən, biologiyadan və bir çox müxtəlif sahələrdən danışacağıq. Və mən bu kanalı öz fikirlərimi, düşüncələrimi bildirmək üçün açmışam. Və bu kanalda dindən, biologiyadan, sadəcə dindən, biologiyadan danışmayacağıq. Başqa şeylərdən də, yuxulardan da, astral səyahət kimi mistik kavramlardan da, başqa şeylərdən də danışacağıq. Bundan 2-3 gün sonra ya da sabah əgər vaxtım olsa yuxular haqqında, yuxular necə nəzarət edilir, lüsid yuxu, şuurlu yuxu nədir, onlar haqqında danışacağıq. Bu kanalın ilk videosu və tanıtım videosudur. Hələlik özümü çox inkişaf etdirməmişəm və bəzi sahələrdə hələ tam yaxşı deyiləm. Onun üçün hələ sadə videolar gələcək. Özümü inkişaf etdirdikcə daha da yaxşı videolarda sizin qarşınızda olacağam. Sağ olun, var olun.